Yeni Azərbaycan Partiyası Şirvanşəhər Təşkilatının video formatda 9-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Şirvanşəhər Təşkilatının sədri əvəzi Paşa Nəbiyev bildirib ki, Cənubi Qafqazın ən böyük siyasi partiyası olan Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında qəbul edilmiş qərarlar, aparılan struktur dəyişiklikləri partiyamızın yenilikçi, təkmilləşməyə açıq, islahatçı olduğunu bir daha təsdiqlədi. O qeyd edib ki, Yeni Azərbaycan Partiyası Şirvanşəhər Təşkilatı 82 ərazi ilk partiya təşkilatında 5508 üzvü birləşdirir. Hesabat dövründə partiyaya 714 nəfər üzvü qəbul edilib ki, onlardan 320 nəfəri qadınlar, 394 nəfəri isə gənclərdir. Sonra YAP Şirvanşəhər Təşkilatının Nəzarət Təftiş Qrupunun sədri İsmail Yusubovun hesabat mərcəsi dinlənilib. Müzakirələr zamanı çıxış edən YAP Şirvanşəhər Təşkilatı İdariyyətinin üzvü Şirvanşəhər İcra Hakimiyyətinin başçısı İlqar Abbasov, Milli Məclisin deputatı İltizam Yusifov, Şəhər Təşkilatı İdarə Heyətinin üzvləri, Təşkilatın sədri müavini, Səhiyyə Şöbəsi Ərazi İlk Partiya Təşkilatının sədri Mətanət Səfərova və Təşkilatın Gənclər Birliyinin sədri Namini Namidə, Şəhər Təşkilatının Şura Özvü, Şirvanşəhər 1 saylı tam orta məktəbin direktoru Rəfiqə Rızayeva hesabat dövründə görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Yeni Azərbaycan Partiyası yeniliyə, təkmilləşməyə xüsusi önəm verərək fəaliyyətini dövrün, zamanın tələbinə uyğun qurur. Yeni reallıqların qarşıya qoyduğu vəzifələri uğurla həyata keçirmək üçün bütün qüvvə və səylərini səfərbər edir. Əhliman Tağıyev deyib ki, partiyanın 7-ci qurultayı tarixi zəfərimizdən sonrakı dövrə təsadüf etdiyi üçün yeni hədəflərə uyğun qəbul edilən qərarlar istər ölkəmizin, istərsə də partiyamızın həyatında olduqca əhəmiyyətlidir. Azərbaycanın həyatında yeni mərhələ başlayıb. Ərazi bütövlüyümüzün bərpa olması, tarixi torpaqlarımızın öz sahibinə qaytarılması qürur verici olmaqla yanaşı daha böyük işlərə, qələbəmizin nəticələrini möhkəmləndirməyə çağırış edir. Konfransda YAP Şirvanşəhər Təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilir.